Zəngilan Beynəlxalq Havalimanında dövlət sərhəddindən buraxılış məntəqəsi yaradılacaq. Bununla bağlı Başnazir Əli Əsədov qərar imzalayıb. Qərara əsasən Azərbaycanın dövlət sərhəddindən buraxılış məntəqələrinin sayı və yerləşdiyi ərazilərin siyasına Zəngilan Beynəlxalq Havalimanında dövlət sərhəddindən buraxılış məntəqəsi əlavə edilib. Zəngilan Havalimanı işğaldan azad olunan ərazilərdə inşa edilən sayca ikinci havalimandır. Havalimanı ötən il oktyabrın 20-sində Zəngilan şəhərinin azad olunmasının ikinci il dönümündə istifadəyə verilib.